Hər vaxtınız xeyir olsun yoldaşlar, hər birinizi xoş görürük. Bugün sizlərlə sınaq 9-un izahına baxırıq. Birinci sual. Edir Venn diaqramını tələbələri nəzərə alaraq uyğun fikirlərin sayını müəyyən edək. Birinci verilən nitq vasitəsiz, ikinci verilən də vasitəli nitqdir. Uyğunlaşdırmağa çalışaq. Birinci deyir ki, müəllifin sözü, qoşa nöqtə, dırnaqlar vasitəsiz və müəllifin söz sxeminə uyğundur. Bu yanlışdır. Ona görə yanlışdır ki, sən burada hər hansı bir dırnaq işarəsindən istifadə etməmisən. Tirədən istifadə etmirsən. Burada dırnaq işarəsinin yerinə tirə istifadə edilməli idi. Müəllifin sözündən və nitqdən ibarətdir. Bu hər ikisinə aiddir. İstər müəllifin sözü və nitq məsələsini vasitəsi, istər də vasitəli aid edə bilərsən. Çünki hər ikisinin iki komponenti var. Biri müəllifin sözünə baxan tərəfidir. Biri də vasitəsiz və ya vasitəli nitqə baxan tərəfdir. Yəni hər ikisi müəllif sözündən və nitqdən ibarətdir. İki ortaya yazılmalı idi. Yeri yanlış yazdım. Belə nitqlərdə xitab adətən müəllifin sözündə verilmiş olur. Xitabın müəllifin sözündə verilmə məsələsi adətən harda özünü göstərmiş olur? Adətən vasitəsizdə görə bilirik. Ona görə bunu atdıq kənara. Daha sonra başqasının nitqi dəyişdirilərək verildiyi üçün müəllifin nitqi işlənməmişdir. Bu yanlış bir fikirdir. Başqasının nitqi dəyişdirsə də baxsaz orada nitq var. Kərim müəllim demişdi ki, ifadəsi müəllifin nitqidir. Vasitəsiz nitqə çevrilsə, vasitəli nitqdə şəxs sonundan fərq əmələ gələcək. Bəli. Kərim müəllim demişdi ki, o da bu yerlərdə gəzməyi çox sevir. Biz bunu dəyişsək, Kərim müəllim demişdi, mən də bu yerlərdə gəzməyi çox sevirəm. Fikir versəz artıq şəxsin dilinə uyğunlaşdırdığımıza görə dəyişiklik olur. Cavab olmalıdır B. Cəmi bir fikir uyğundur. Neçənci fikir desəydi 5-i götürərdik. Neçə fikir istəyir? B-ni götürürük. Anar öncə çantasını açıb, qoşa nöqtə aşağıda tiri. Əlimlə qoyduğumu tapa bilmirəm. Vergül tiri. Deyə öz-özünə deyinməyə başladı. Deyə öz-özünə deyinməyə başladı. Müəllifin sözüdür. Müəllifin sözü ortada gəlib sol sağından vergül tiri ilə ayırdıq. Yorulmuşam artıq. Cümlə bu formadadır. Buna əsasən uyğunlaşdıra bilərsiniz. 3 tiri var, 2 vergül var. Bir də qoşa nöqtə işarəsi var. Yəni burada cavab ilə variant ola bilər. Daha sonra 3. Hansı cümlələrdə mənsubiyyət şəkilçili isim yoxdur? Yandırıb gedirəm bu varaqda, bu şeirin külünü. Şeirin külü. Burada mənsubiyyət var. Dünyanın nöqtəsi. Burada var. Daha sonra C-də verilən nümunədə mənsubiyyət şəkilçili söz var, amma isim yoxdur. Bizdən isim istəyir. Boşluğa salaram ayaqlarımı. Ayaqlarım sözü var. Mənsubiyyət şəkilçili isimdir. Yer üzündən üz burada isimdir. 4. Məqsəd mentalisiyə görə cümlənin növləri baxımından aracı tanımlamaq lazımdır. A-da verilən cümlə, daha doğrusu B-də verilən cümlə onlar gələndə kitabları gətirməlidir. Nəqli cümlədir. Bu sual, bu da nida cümləsidir. İndi bizə nə lazımdır? Əmr cümləsini tapmaq. Belə cavab olar burada A variantı. Tətilə qədər bu divarları qaraldım. Nəqli cümlədir. Kaş var. Demək bu arzu şəklindədir və arzu şəklində olduğuna görə nəqli cümlənin xəbəridir. D yenə nəqli cümlədir. E də sual cümləsidir. 5. Qorxutmaq və ləngitmək sözlərində. Qorx sözün kökü, qorxudan qorxu yox, qorxut yaranır. Çünki qorxu ismindən qorxutmaq feili əmələ gəlmiş olmur, elə bir şəkilçimiz yoxdur. Ləngitməkdə isə ləng, ləngimək, ləngitmək şəklində bölə bilərsən. Bunun ən bəsit tərəfi nədir? Həmin bu qapalı sahibdən sonra maq artırmaq. Qorxumaq olmur, amma ləngimək olur. Demək solda parçalamırsan, sağda parçalayırsan. Tərkibində 2 leksik şəkilçi var. Bunu yaza bilərsən ləngitməyə. Kökü feil deyir. Bu qorxutmağa aiddir. Şəxsə görə dəyişə bilir heç biri. Çünki hər ikisi məslərdir. Məslər şəxsə görə dəyişmir. Başlanğıc formadadır xeyr. Çünki hər ikisində qrammatik şəkilçi var. Feildən düzəlmişdir. Bu doğru fikirdir. Ortaq yaza bilərsən. Hər ikisini biri ləngimək, biri qorxumaq olmaqla feildən düzəlib. 6. Nümunənin təliminə aid olan fikir hansıdır? Yadlar gəlir, doğma olur, yaxın olur. Doğma olmaq, yaxın olmaq. Məhəbbətlə keçən ömür nağıl olur. Bu da nağıl olmaq mürəkkəb feildir. Bir-birinə antonim olan sözlər var. Xeyr. Yad və doğmanı bir-birinə antonim götürmək olmaz. Çünki biri mürəkkəb feilin tərkib hissəsidir. Biri müstəqil sözdür. Cümlədə 3 sifət işlənib, biri düzəltmədir. Bizim burada bir dənə sifətimiz var, o da yad sözüdür. Sifətlə amonim olan isim var. Əksinə, isimlə amonim olan sifət var. Yad sifətdir və yaddaş mənasını ifadə edən isimlə də amonimdir. Fərqləndirilən söz kim sualına cavab verən isim deyil, sifətdir. Adlı qaldı sözlər fərqli qrammatik mənadadır. Bəli. Ömür isimdir, yad isə sifətdir. İsimləşib artıq adlı qaldıdır. Cümləsində hansı rəqəmlərin yerində olan duruş arası vasitəsiz nitqlə bağlıdır? Baxaq. Elxan həyatda dostunu görəndə boşa nöqtə, dırnaq. Sən Nadiri, vergül, Elşəni, vergül. Bəhlul da futbol olmağa çağırmısanmı? Sual, dırnağa bağladın, tiri, dedi. Sonunda da nöqtə işarəsini qoyuruq. Burada bizim baxsaq qoşa nöqtə, dırnaq, yəni 2 ilə 3. Həmçinin burada
dırnaqdan tire 7-8-də verilənlər vasitəsilə bağlı qoyulmuşdur. 8. Dövrün tələbinə uyğun olaraq tikinti quraşdırma işləri təkmilləşdirilməlidir. Sözün kökü təkmil, təkmilləşmək, təkmilləşdirmək, təkmilləşdirilməlidir. Təsvirlənən feil kökü təkmil sifətidir. Təkmilləşdirmək feilindən yaranmışdır. Təkmil sözünün samitlərinə fikir versəz, kamil sözündən eyni kökdən gəlir. Eyni flektiv bir kökü var bunun. Hər ikisində də məna cəhətdən uyğunlaşdırsan, sifət olduğunu çox rahat şəkildə aydınlaşdıra bilərsən. Çünki təkmil kamil mənasını, kamilləşmə mənasını ifadə edə bilər və həmin o təkmil sözünün özünü kamillə əlaqəli olduğuna görə sifət də deyə bilərsiniz, heç bir sıxıntı yoxdur. Kök isimdir, bu yanlışdır. Feildən yaranmışdır, bəli. Təkmilləşdirmək feilindən yaranıb. Dır və ıl qrammatik növ şəkilçiləridir. İl bəli növ şəkilçisi, amma dır növ şəkilçisi deyil. Çünki orada təkmilləşdirməklə icbar növ anlayışını yaratmır. İnkarı ki onunla düzələ bilər. Bəli, necə düzələ bilər? Həm malı məli vacib şəklində deyə inkarı mamə ilə həm də deyillə işlədə bilərsən. Leks və qrammatik şəkilçilərin sayı fərqlidir. Bəli, leks və qrammatik şəkilçinin sayı da fərqlidir. Uyğunlaşdırası olsaq bizim burada cavabımız olmalıdır. 2, 4, 5 A-da verilən fikir. Onun cavabı vəsaitdə deyəsən yanlış gedib A variantını nəzərinizdə saxlaya bilərsiniz. Sonra müdür dedi. Yenə müəllifin sözündən başlayır. Qoşa nöqtə tiri. Dünən yazılanlar, vergül. Bugün təhvil verilənlər, vergül. Sabah hazırlananlar, tiri. Bir sözlə bütün işlər otağıma gətirsin. Bütün işlər. Burada fikir versən bir sözlə ilə işlənibdir. Ümumiləşdirir söz əvvəlində tiri istəyir. Bir sözlə də vergülünü qoyursan, uyğunlaşdırırsan gedir. 10. sual. Duruş hallərinə uyğun cümləni seçmək lazımdır. Qarı, qoşa nöqtə. Mən anayam, dedi və bir qap su alıb taxravanın qarşısında yerə sökdü. Sən burada diqqətli olub bunu tutsan, sənə görərsən ki, nə lazımdır? Cümlə ortasında, daha doğrusu bu hissəni, vergül tire hissəsini. Baba, bu hissədən tutsan, görərsən ki, cümlənin ortasında müəllifin sözü lazımdır sənə. Qarı, qoşa nöqtədən sonra dırnaqda qoya bilərsən, tire də qoya bilərsən. Sual səndən tireni istədiyinə görə qarşı-qarşı yazanda tire qoyursan. Və fikir verirsənmi, bu qoşa nöqtə ilə başlayır, vergüldən başlamır. Ona görə A variantını çıxarda bilərsən. Eləcə də oradan sonra feil gəlib deyə, feili bağlama daha da dəqiqləşdirsə, gəldiyinə görə vergül işarəsi qoymursan, cavab E variantı da olmaz. O, vergül, başını qaldırıb, qoşa nöqtə, tire, yox, vergül, olmaz, vergül, tire, dedi. Sən bu işə qarışma, sonda da nöqtə qoydun. C şərtini o deyər. Arvad bükülləri bir də gözdən keçirib, qoşa nöqtə, baxırsan, vergüllə başlamadı, qoşa nöqtə ilə başladı. Sayalı arvad ayaq saxlayıb geri döndü. Yenə burada da qoşa nöqtə və vergüllə başlamadığına görə bu da yanlışdır. Hansında oba əvəzlikləri təyin vəzifəsində işlənmişdir? O evin aşağısında yeni mağaza açılıb. Mağaza açılıb harada? Evin aşağısında, hansı evin aşağısında? Burada təyin mövqeyindədir, müəyyənləşdirə bilərsən. Nə edirəm, xatırlayıram, kimi, onu. Nə zaman? Bu evə gələndə. Bu ifadəsi feili birləşmənin tərkibindədir. Necə düşünürsən, düşün, heç bir halda təyin rolunda çıxış eləməz. Geri dönməz. Günlər, hansı günlər? O günlər. Demək üçün də götürə bilərsən. Etmisiniz nəyi? Əsərin təhlilini. Hansı əsərin təhlilini? Bu əsərin təhlilini. 1-4 şərtimizi ödəyər. Nuridənin sözləri 3-cü dövrün tərkibindədir. Müstəqil şəkildə təyin yoxdur orada. 12. Buraxılan duruş hallərini nəzərə alaraq uyğunlaşdırmaq lazımdır. Aleksey Osipoviç qoşa nöqtə. Görsən, alt-alta yazıb da aşağıda tire. Bəs rus dilini harada öyrənmişsən? Sual, tire deyə soruşdu. Burada qarşı-qarşıya gəlir. Murad soruşdu. Qoşa nöqtə, dırnaq. Tire də qoya bilərsən, amma əsas etibarilə dırnaqla qurulur. Görsən, dırnaqla cavab çıxmır, tire qoya bilərsən. Yəni, problemi bir məsələ deyil və elə qeyri-adi bir böyüdüləcək məsələ də deyil. Sən ki, sarayda məşhur adam idin, vergül. Nə olub axı sənə? Sual qoydun, dırnağı bağladın. Vasitə nitqin sxemi qurularkən vergül, dırnaq, duruş hallərindən istifadə edilməyəcək. Bax, sxemi qoysaq, müəllifin sözü, qoşa nöqtə, dırnaq və vasitəsiz sual, tiri, müəllifin sözü. Belə qurmuş olacaq. Bəli, solda baxsan, həqiqətən də dırnaqdan və vergüldən istifadə eləmiş olmadın. Bu doğru bir fikir oldu. Müəllifin nitqi ilə vasitəsi növbələşib, xeyr, növbələşmədə hərəsindən 2 dənə olur. Burada isə müəllifin sözündən 2 dənədir, vasitəsindən 1 dənədir. Cümlədəki son duruş işarəsi dırnaq olacaq. Bəli, bu doğru fikirdir. Vasitəsi nitqin sxemində yalnız tire, dırnaq, sual işarəsi işlənəcək. Burada tirelik bir şey yoxdur. Vasitəsi nitqdə sual əvəzliyi, sual intonasiyası əmələ gətirmişdir. Bəli, hər ikisində sual əvəzliyi var və sual intonasiyası əmələ gətirir. Masanın üstündəki kitaba baxıb qoşa nöqtə aşağıda tire. İndi ki oxumursunuz, vergül. İndikidən sonra vergülə ehtiyac yoxdur. Buranı tərk edin. Amma biz, vergül, yəni sizin babalarınız, baxsan,
Burada sizin babalarınız bizim əlavəsidir və şəxslər fərqlənir deyə hər iki tərəfə vergi qoysan. Bu kitabı tirəyə Oqtay Eloğlu əsərini, əsərin adı olduğuna görə dırnaqda yazırsan. Dırnaq qoyma məqsədin vasitəsizlə bağlı deyil. Vasitəsinin tərkibində dialoq formasında olsa belə dırnaq işlədə bilərsən. Amma həmin dırnaq vasitəsinin dırnağı olmur da. Görsən, mürəkkəb adam dırnağı oldu. Bu əsəri dəfələrlə oxumuşuq, dedi. Bu şəkildə ardıcıllığı qrup müəyyənləşdirə bilərsən. Burada qoşa nöqtəm var, dırnaq var. Demək 3-4 dənə də vergül var. Aha, cavab olar burada nə? Bizim cavabımız olar ilə A-da verilən fikrimiz. Sonra 14. Bağlayıcı ilə bağlı verilən cədvəldən uyğun olmayan nümunələri istəyir. Nə-nədə bağlayıcısı həm sadə, həm mürəkkəb cümlədə işlənə bilir? Bəli. Tabesizlik bağlayıcıları həm sadə, həm mürəkkəb cümlədə işlənə bilir. Əgər tabellik bağlayıcısıdır, bu sadə cümlədə işlənmir, yalnız mürəkkəb cümlədə işlənir. İlə həmcins xəbərləri bir-birinə bağlaya bilmir, deyir səhvdir. İlə həmcins ismi xəbəri bağlaya bilir. Gələn Akif ilə Azərdir. Amma fe'li xəbəri bağlamaz. Gah-gah da, yenə bu da həmcins xəbərləri bir-birinə bağlaya bilər. Həmcins cümlə özlərini əlaqələndirə bilmir. Yəni, həmcins cümlə özlərini əlaqələndirə bilmir, amma hətta əlaqələndirə bilir. Bizdən nə istəyirdi? Uyğun olmayan nümunələri. O da 2, 3, 4, 6 olur. 15. Verilən cümlələrlə bağlı fikirləri uyğunlaşdırmaq lazımdır. Tünd qara rənglə fərqləndirilən nümunə fe'li bağlamadan sonra işlənə bilməz. Demək, A-da verilən fikir heç birinə aid deyil. Hər birində fe'li bağlamadan sonra sən, hər və isəni işlədə bilərsən. Çünki buradakı isə bağlayıcıdır, hissəcik deyil. Bugün hava soyuq idi, amma mən üşümürdüm. Cümlə bu formadadır. Ona görə A-nı atdığın kənara heç birinə aid eləmirsən. Köməkçinin hissəsinin aidliyini əminliklə demək olmur. Bunu birinciyə yaza bilərsən. Burada gördüyün ancaq həm ədat kimi düşünülə bilər. Hər kəs məktəbə gəlmişdi. Yalnız sən yox idin. Təkcə sən yox idin. Həmçinin hər kəs məktəbə gəlmişdi, amma sən yox idin mənasında. Burada ancaqın əvvəlində gələn vergülü əsas götürüb səni çaşdırır sual və normal olaraq da demək olar ki 90% adam burada çaşır ki vergül varsa bağlayıcıdır da. Xeyr. Vergülə görə nik hissəsini tapmırsan burada sən. Ancaqın ifadə etdiyi qrammatik semantikadan yapışıb çox rahat şəkildə ədat və bağlayıcı olduğunu müəyyənləşdirə bilərsən. Yəni burada vergül var deyə bağlayıcı götürdüyün müddətdə bu kimi sualları səhv eləməyin qaçılmazdır. Mənasına və məzmununa fikir vermək lazımdır. Köməkçinin hissəsi 2 dənə işlənibdir. Nümunə həmcins xəbərli sadə cümlədir. Həmcins xəbərli sadə cümlədir. Birinci aid edə bilmirik, ikinci aid edə bilərik. Amma orada 2 dənə köməkçinin hissəsi varmı? Yoxdur. Heç vaxt zərfdə orada heç tək başına dəyərləndirmirsən. Burada bir dənə lakin var. Xəbərlərin ikisi də suala cavab verir, mürəkkəb cümlədir. Birinci verilən nümunədə baxsan, yox, suala cavab vermir. İkinci sadə cümlədir, demək, üçüncüyə buna aid edə bilərsən. Hər ikisi suala cavab vermiş olur və qarşılaşma əlaqəli tabesiz mürəkkəb cümlədir. Daha sonra tamamlıqlardan biri iki müxtəlif cümlə üzrə qrammatik əlaqədədir. Birinciyə yaza bilərsən. Gördüyünüz nəyi? Davranışımı. Hansı davranışımı? Hər davranışımı. Hər həm təyin olaraq bunu izah eləmiş olur. Davranış da tamamlıq olaraq xəbərə tabi olmuş olur. B, E və D-də olan fikirlər. O, vergül, bizimkiləri görən kimi qoşa nöqtə aşağıda tiri. Sizi gözləyirəm bayaqdan. Vergül tiri deyinməyə başladı. Yeni vergül tiri. İndi götürün çantaları. Vergül. Gedirik. Vergül tiri dedi. Nitqin tələbinə uyğun olaraq bu ardıcılıqla düzə bilərsiniz. Yaşadı sözü quruluşca sadə söz olarsa, demək nə olacaqdır? Yaş, yaşadır. Bu vəziyyətində olmuş olacaq. Tələffüz və yazış arasında bir fərqli məqam olur. Bəli, dırın r-sı düşmüş olur. Vurğu şəkilçinin üzərində olur. Bəli. Çünki dır qrammatikdir. Bu şəkilçinin üzərinə düşür də, A-nın üzərinə düşür. Amonim söz olacaq. Bəli, yaş, sifət və isim kimi amonimli olan sözdür. Başlanğıc forması dəyişən şəkilçi işlənməyəcək. Başlanğıc formasını dəyişmək üçün leksik şəkilçi lazımdır. Burada da leksik şəkilçi işlənməyəcək. Düzdür. Saitin tələbi ilə şəkildə səs dəyişməsi baş verir. Xeyr. Burada şəkilçidə səs dəyişməsi o zaman baş verirdi ki, yaşatmaq sözü olardı. Sən ona ır qoşardın. O vəziyyətində. Burada isə elə bir şey yoxdur. İçəri girmək istəyəndə icazə istəyərlər. Cümləsində altına xətt çəkilən sözün sonuna n artırsa aşağıdakı hansı fikir yanlış olar? Hal-hazırda fe'li bağlama tərkibidir. İçəri girmək istəyəndə. N qoşsan içəri girmək istəyəndən artıq isimləşmiş fe'li sifət tərkibi ortaya çıxmış olacaqdır. Və fe'li bağlama olanda anda bir dənə şəkilçi olur. Amma fe'li sifət olanda ən və dən 2 dənə şəkilçi olmuş olur. Demək, fe'li birləşmənin növü dəyişir. Qrammatik şəkilçinin sayı artır. Cümlənin şəxsə görə növü dəyişmir. İstənilən halda hər iki vəziyyətdə ümumi şəxs cümlədir. Cümlə üzvünün sayı dəyişməsə də növü dəyişir. Cümlə üzvünün sayı dəyişmir, amma növü dəyişir. Bəli. Çünki birində zəfli idi, digərində tamamlıq olur. Qrammatik mənası dəyişən söz yoxdur. İstənilən halda fe'l olaraq qalır. Daha sonra 19.
Cümlənin mübtədası olan müəyyən şəxsi cümlə kimi düşünsək, fərqləndirən sözlə bağlı uyğunluq. Bax, nə etdi nəzərdən keçirdi? Kim? Satirik. Bu vəziyyətində satirik vurğu ikinci hecəyə düşür və bu söz olur isim. Mübtəda vəziyyətində müəyyən şəxsli mübtədası olan cümlə kimi düşündüyümüzə görə. İsim birləşmə hansı tərəfi? Olmaz. Vurğu həm ikinci, həm üçüncü hecədə olmaz. Sadəcə bir hecədə düşünə bilərsən. Çünki sual səni şərtini dəqiqləşdirib, konkretləşdiribdir. Xəbərlə sintaktik əlaqədə əsas tərəf kimi işlənib. Bax, bu doğru fikirdir. Cümlədə aid olduğu üzv təsir yalı tamamlıqdır. Mübtəda tamamlığa aid olmur. İsimdir. Cümlənin ən müstəqil üzvü kimi işlənir. Bəli. Azaltma və çoxaltma dərəcəsində olmaq üçün sifət olmalıdır. Bu sözdə sifət deyil. 20. Həsən qardaşı ilə əmisi oğlunu yola salmışdı. Bax, nə etmişdi? Yola salmışdı. Kim? Həsən. Kimi? Əmisi oğlunu. Kimi ilə? Qardaşı ilə. İləni bir dəfə düşünə bilərsən, qoşma kimi. İkinci vəziyyətlə də düşünə bilərsən, bağlayıcı kimi. Yola salmışdı. Yenə kim? Həsən. Kimi? Qardaşını və əmisi oğlunu. Bu vəziyyətində də və mənasını ifadə edərək bağlayıcı olmuş olur. Burada da qarışdırılan tərəf nədir? Düşünülür ki, ilə əgər bağlayıcıdırsa, xəbər cəmdə olmalıydı. O məsələ həmciz mübtəda ilə bağlıdır. Onun tamamlığı heç bir aidiyyəti yoxdur. İndi bunları cəmləşdirib suala baxacaqsaq, tabesi əlaqəsi cümlə üzvləri arasında bunu dəqiq deyə bilməzsən. Çünki burada həmizlik olmaya bilər. Cümlədə aslı tərəf olan ikinci dərəcəli üzvlər işlənmişdir. Bunu əmrlikən deyə bilərsən. İstənilən halda tamamlıqlar aslı tərəfdə və ikinci dərəcəli üzvlərdir. Köməkçi hissəsini işlənmişdir. Bu dəqiqdir. Sadəcə ilə qoşma yoxsa bağlayıcı olmağı dəqiq olmur. Fərqləndirən söz sinonimlə əvəz etmək olar. Bağlayıcı olsa əvəz edə bilərsən. Əks halda isə məna məzmun tam da uyğunlaşmış olmur. İndi uyğunlaşdırası olsan cavab olar burada nə? 2 ilə 4. Cavab C. Belə.